Gəncədə Milli Mədəniyyət Festivalı keçirilib. 2017-ci il Müstəqil Dövlətlər Birliyi Mədəniyyət paytaxtı olan şəhərin ümumtəhsil məktəbləri arasında milli mədəniyyətin təbliğ aparılıb. Musiqi, şeir, rəsim, rəqs və natiqlik nominasiyaları üzrə təşkil olunan yarışlarda 8-14 yaş arası şagirdlər iştirak edib, 2 ay davam edən seçim turunun sonunda 5 nominasiya üzrə qaliblər müəyyən olunub. Onlar diplom və qiymətli hədiyələrlə mükafatlandırılıblar. Mən bu müsabiqə haqda eşitdim, məktəbdə dedilər. Gəldim, özümü sınadım və 5 nəfərdən biri oldum. Çox sevindim ki, belə müsabiqədə iştirak etdim. Çox sevindim. Mən 2 ildir ki, rəssamlıqla məşğul oluram. Məktəbdə belə bir müsabiqə eşitdim ki, yəni rəsm üzrə. Mən də bu 5 nəfərdən biri oldum və bunun üçün çox sevinirəm. Milli mədəniyyətimizin formalaşmasında, onun geniş təbliğində belə tədbirlərin keçirilməsi, bundan əlavə istedadlı gənclərin aşkara çıxarılması üçün yəni, belə bir tədbirlər həyata keçirilir. İnşallah başqa layihələrimiz olacaq, lakin hələlik ki, Milli Mədəniyyət Festivalının bugün bağlanış mərasimidir.